Rusiya Prezidenti Vladimir Putin Kırım Körpüsünün patladılmasını araştırmak için hükümet komisyasının yaradılması barədə gösteriş verip ve bu barədə devlet başçısının sözcüsü Dmitri Peskov açıklama verip. O qeyd edib ki, Vladimir Putin hadiseyle bağlı Rusiyanın baş naziriyle yanaşı Fövqəladə Hallar ve Nəqliyyat Nazirliklerinin, eləcə də hüquq mühafizə orqanlarının hesabatlarını dinleyip ve Peskov söyleyip ki, Rusiya Fövqəladə Hallar ve Nəqliyyat Nazirliklerinin rehberleri hadise yerine gedib.